Azərbaycanlılar Xankəndiyə qayıdır Paşinyan elan etdi, Zaxarova təsdiqlədi. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Buna həftəlik brifingdə Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova Ermənistanın baş naziri Nikol Paşinyanın Qarabağ Azərbaycanlılarının öz vətənlərinə qayıtmalı olduğu və İrəvan onların Qarabağda yaşamaq hüququna etiraz etməyəcəyi barədə bəyanatını şərh edərkən bildirib. Sualınızın cavabı 3 ölkə liderinin 9 noyabr 2020-ci il tarixli bəyanatında yer alıb. O cümlədən 7-ci bənd birbaşa sitatdır. Məcburi köçkünlər və qaçqınlar BMT-nin qaçqınlar üzrə Ali Komissarlığının nəzarəti və rəhbərliyi altında Qarabağ ərazisinə və ona bitişik rayonlara qayıdılar. Buna əlavə ediləcək bir şey yoxdur, deyə Zaxarova bildirib. Xatırladaq ki, 2-ci Qarabağ müharibəsindən sonra Azərbaycan işğal altındakı bir çox ərazilərə nəzarəti ələ keçirib. Rusiya sülh məramlılarının nəzarətində olan keçmiş Dağlıq Qarabağ Muxtar vilayətinə daxil olan ərazilərlə bağlı məsələ isə hələ də açıq qalıb. Nikol Paşinyanın məlum bəyanatı və Kreml rəsmisinin həmin bəyanata şərhi isə Azərbaycanlıların yaxın zamanda Xankəndi də daxil olmaqla keçmiş düm ərazilərinə qayıdışının mümkünlüyünə işarədir.